prezident, Mehriban xanım, yenə də sizin hər ikinizə mən müraciət edirəm. Siz bizim Allahımızsınız. Bizim təhlükəsizliyimiz hamısı sizin əlinizdədir. Mən artıq 27 ildir ki, yenə təkrar edirəm, Şəmkir rayonu Əliyaqovlu kəndinin sakiniyəm. Ancaq atamın bana verdiği, dövlətin yox, atamın bana verdiği əmlakı mənim əlimdən alıblar. Saxta sənədlərlə, ölüb yazmaqla. Axı, mənim ailəm dağıldı. Axı, mənim günahım nə idi ki, bu icra hakimiyyətinin, ondan sonra məhkəmə sisteminin, polisin qarşısında günahım nə idi ki, məni ölüb yazmaqla, məni əmlakımdan məhrum etdilər, saxta sənədlərlə. Heç onun nə məhkəmə yoxladı. Məhkəmə iclasında bütün günahkarların heç birisi cəlb olunmadı. Prosesial qaydalar pozuldu. Prokuraturada məndən danışırlar ərzəmi baxmadan, cinayət haqqında heç bir yoxlama aparmadan məni əksinə təhqir elədilər. Təhqiranə ifadələrlə, mədəniyyətsiz ifadələrlə. Bəs nə qədər biz bu dərdə dözə bilərik? Polisə müraciət elədim. Polis cinayətlərin heç birisinin adını çəkmədi. Əksinə yazır ki, mülkü xarakter daşıyır. Deyəksin, mülkü xarakter olanda hər kim demək istəsə başqasının mülkünü əlindən ola bilər. Bəs konstitusiyonda nə üçündür? Konstitusiyada yazılır ki, toxunulmazdır, dövlət tərəfindən qorunur, qanunla qorunur, vərəsəliyə dövlət təminat verir. Bunun hamısı yalandır. Nə konstitusiya qorudu, nə dövlət təminat verdi. Bizim heç birimiz, bütün ailə üzvlərimiz hamısı neçə ildir küçələrdə qalmışıq. Nədir o 5-7 yaşlı uşaqların günahı? Nə üçün onların azadlığın, əmlak məsələsinə, hüquqlarına təminat verilmir? Nə üçündür ombudsman? Nə üçündür prokuratura? Və konstitusiyada yazılıb ki, prokuror qanunların icrasına və tətbiqinə nəzarət edir. Bəs 25 ildir ki, nə üçün prokurorların heç birisi nəzarət eləmədi tədbiqinə, nə icrasına, biz də qalmışıq heç nəsiz. Bəs onlar bu qədər orada da, boş ştat da yoxdur, dolub da hamısı. Ancaq qanuna əməl eləyən yoxdur. Qanuna əməl eləyən yoxdur da, bunlara nəzarət eləyən də mi yoxdur? Nədir Azərbaycanda hüquqşünas mı tapılmır? Niyə qabiliyyətli adamlar küçələrdə işsiz qalıblar? Amma qabiliyyətsizlər, arxalılar, bütün hamısı dolublar bu orqanlara. Olmaz mı ki?